dən yaxşısını verəcəm. Zəvə 100% verəcəm. Sən məni şəkkəs, şəkkə düş, özün şəkkə düşməcə. Bəzi insanlar şəkkə düşürdə, bəzi insanlar heç duası da imtahandır. Allahı imtahan elə, görüm Allah görəsən qəbul eləyəcək eləməcik. Falan duanı da oxuyum. Allahı heç vaq imtahan eləməyin. Buradan deyirəm sizə, Allahı heç vaq imtahan eləməyin. Əlvisi qaldırdınız, dua eləməyə, Allah verəcək. Allah 100% cavab verəcək, qutardı getdi. Allah özü deyəcək cavabı. Gəlinsə Allah imtahan elmir. Yenə də İsa peyğəmbərdən deyim sizə. Deyir şeytan deyir, yenə yaxınlaşır. Da bu gün ikinci dəfə İsa peyğəmbərdən danışan. Bir dağın başında ələşıb İsa peyğəmbər yaxınlaşdı dedi İsa peyğəmbər. Dedi Allah insanı qoruyar yoxsa qorunmaz. Allah qüdrətlidir, Hafizdir yoxsa yox. Hifz eləyəndir, qoruyandır yoxsa yox. Dedi bəli qoruyar. Dedi özünü at aşağı gör Allah səni qoruya biləcək yoxsa yox. İsa peyğəmbər buna vaxtı ay məlum. Biz kiminə Allah imtahan eləyək? Mənaxtım özümü ki, o məni qoruyacaq yoxsa o bizim imtahanı